Çinin də 2 mərtəbə yarı mülkü var. Elə babamın deyə, mənim də. Ondan qalıb bu mülk. Amma nə olsun? Allahın təmirini eləyə bilmirəm. Deməli, mən 49-cu ildə anan olmuşam. O vaxtı 49-cu ildə bu xəstəliyə çox adamlar, doğulan uşaqlar daha doğrusu tutulub. Buna deyirlər detski paralic, iflic yəni. Bildiyiniz kimi, Azərbaycan müharibə şəraitindədir və müharibənin nəticəsi olaraq 1 milyondan artıq qaçqını var. Qaçqınlar olan ölkədə də maaşın az olması, çətinliklərin yaradılması, bu çətinlikləri içərisində işsizlik, pensiyaların az olması, bunlar hamısı bütün burada yaşayan adamların qarşısında böyük problemlər yaradıb. Həmçində mənim qarşımda. Və bu çətinlikləri aradan qalxızmaq üçün mən çox fikirləşdim və ailənin saxlanması üçün pul qazanmaq lazım idi. Mənim çətinliyim həm də ondan ibarət idi ki, mən fiziki cəhətdən o biri adamlardan fərqli idi və mənim özümə uyğun olaraq mən iş tapmalı idim. Bu fikirlə də mən rəssamların yığışdığı vernisaj deyilən yerə getdim. Oradakı rəssamlarla deməli, söhbət əsnasında mən öyrəndim ki, onların qarşısında da çox böyük problemlər yaranıb. Yəni, onların rəsm işləni üçün çərçivələrin olmamağından. Neysə bir ağlıma batdı ki, bəlkə bu işlə məşğulum. Düzdür, mənim üçün çətin olardı. Çünki bir qolla işi görmək üçün çətin. Dedim, sınaqdan çıxardım. Biz bilirik ki, rəssamların rəsm işinin, əgər elə tutaq, mən kobud desəm, 50% əgər rəsmi olan zəhməti, onun 50% də onun necə deyirlər, çərçivəsini qiymətləndirir. Daha doğrusu, çərçivə rəsm əsərinin paltarıdır. Gördüm ki, bunlara çox ehtiyac duyulur, həmən o çərçivələr. Mən ümumiyyətlə çətinlikdən qorxan adam deyirəm. Qabağıma çıxan çətinliklər çalışmışam, dəf eləyim. Çünki insan elə bir məxluqdur ki, əgər o qabarşına çıxan çətinliyi, əgər qaçsa, məhv olacaq. Mən isə yaşamaq istəyirəm. Bəlkəm də o həvəs məni çətinliklərə dəf etməkdə, məsələn, kömək eləyir. Onu düzəldilməsi üçün, əgər bir adam, normal adam, yəni ki, fiziki cəhətdən, qolu güclü, fiziki cəhətdən imkanı olan adam, əgər onu 15 dəqiqə bir işi görürsə, mən onu yarım saat eləyirəm. O 10 dəqiqə eləyirsə, mən 20 dəqiqə eləyirəm. Çünki elə bilin ki, mən bir işi 2 dəfə artıq eləməliyəm. O 2 dəfə artıq eləmək insanın canı gedir onu eləyən. Məni heç kəs tanımırdı, mənim qabiliyyətim aşağı idi, mənim düzəltdiyim çərçivələr əlbəttə ki, keyfiyyəti çox aşağı idi əvvəllər. Ona görə də mənə çox o vaxtı sifariş yox idi. Düzəldilməsinə görə çətin olan çərçivələrin əlbəttə ki, mən o vaxtı düzəldilməzdim. İndi o sahədə çox ustalaşmışam. Bir usta yoxdur ki, Bakıda. Məsələn, oğlumu da mənə də gətirsinlər, yanbayan deyansınlar, düşünlər ona ki, bax, bu muzeydə olan çərçivəni sən də düzəl. Görüm kim onu düzəldə bilər. Mən isə düzəldərim. Ancaq vaxt lazım. Konkurensiya məsələsi var da. İndi isə, bax, indi bunu mən sizə deyirəm,
6 il bundan qabaq. Amma indi, indi. Orada gördülər ki, bu yaxşı işləyir. Saat 6-7 dənə adam orada çərçivədilər. Dedim, bax, belə olsa, siz mənə bu çörəkdən eləyirsiniz çərçivə düzəltməklə. O rəssamsız gördün rəssamlığınızı eləyir. Olam, mən indi çərçivə düzəldirəm, mən indi. Yox, biz də deyir çərçivə düzəldəcəksin, nə olar? Allah köməkiniz olsun. Onda elə deyir, dedim, mən də dedim, çalışacağım bir dənə görüm, şəkil çəkməkdən necə. Hasan yolu başladım qara ağ çəkməyə, yəni qrafiki işlərlə. Həvəsim var idi çəkməyə. Ancaq söhbət bundan gedir ki, mən axı solarla çəkirəm, sağla çəkmirəm. Mən uşaqlıqdan bütün hərəkətləri solarla eləyirəm. Ona görə də mən solarla elə çəkməyi çəkirdim. Mənim üçün bu bir əzlə, daha da bir əzlə belə. Maraqlı oldu özümə ki, görüm, mən sol əlindən də çəkə bilərəm mi? Başladım çəkməyə, çəkdim, düzün sözü gördüm, alınır. Neysə, özümün əvvəlcə xoşuna gəldi. Bax, çəkmişəm bir şəkili, gətirib rəssama göstərəm. Yəni, profesional rəssama. Deyirəm, baxın, görün, əgər burada 10%, la 5% həqiqətən rəssamlıqdan bir şey varsa, mən sonra çəkim də, əgər yoxdursa, bunu mən kağız nöskörləyirəm bu bahçılıqda. Məsələn, o tuş deyirik, kağız deyirik, bahalı-bahalı yoxdur burada, məsələn, o hamısı gətirilmədi. Mən bunu nə üçün körləməliyəm, zayiləməliyəm pılımı? Ona görə də, deməli, görsətdim, dedi, nə danışırsan, deyir, profesional rəssamlar belə çəkmir. Bu mənə daha da belə həvəsləndirirdi. Azərbaycanda, Bakıda incəsənət əsərlərin qiymət çox az verilir. Bu da cəmaatın güzəranındandır da. Çünki yoxdur axı, imkanı yoxdur. Baxır, hə, xoşu gəlir. Amma imkanı yoxdur alsın. Amma o da deyim sizə, hə, bir şey ki, qara ilə ağ çəkiləni nedənsə bizim xalqımızı neysə xoşu gəlmir. Yəqin qaranı biz sevmirik Azərbaycanlılar. Hələ o fikirlə də, dedim, hələ keçim, bəlkə sulu boya ilə, sonra yağlı boya ilə işləyim. O, bu, mən hərdən oturub fikirləşirəm bu 5-6 il müddətində, mənim o keçdiyim günləri hesab baxıram. Görürəm ki, belə bir fikirə gəlirəm, ha. Gördüklərimdən, özümdən götürüb gördüklərimdən fikirə gəlirəm ki, insan, deməli, inanmalıdır özünə. Yəni, öz bacarığına, öz qabiliyyətinə, öz qüvvəsinə. Özünə inanmalıdır, bu dediklərimə inanmalıdır və heç vaxt o, necə deyərlər, düşdüyü vəziyyət olur insanın. Belə çətin vəziyyətlər olur, bəzilədi, ay Allah, mən neyniyim indi. O düşdüyü vəziyyətdən özü çıxış yolu axtarıb tapmalıdır. Birini körrədim, ikisini körrədim, alındı, elə, yavaş-yavaş balacadan başladım böyüməyə, böyük şəkilləri. Yəni, formatdan böyütdüm onları. Ha, elə böyüdü dedi ki, Allah şükür indi bir təhər çəkirik də. Görək indi axırı nə olacaq.